Salamu alaykum əziz izləyiciləri. Bu gün çox gözəl bir mənzilə sizi tanış eləyəcəm. Mənzilimiz haqqında ümumi məlumat verməzdən əvvəl mənzilimizin çöldən görünüşünü, həyətini, binanın ümumi görünüşünü sizi təqdim etmək istəyirəm. Hal-hazırda binanın xarici görünüşünü və həyətini görürsüz. Mənzilimiz haqqında, yəni yerləşdiyi yer haqqında sizə məlumat verim. Əziz izləyicilərimiz, mənzilimiz Yasamal rayonunda Hüseyn Cabit prospektinə Abdulla Rahim bəy haqqı verdiy küçəsinin kəsişməsində yerləşir. Elmlər metrosu da nə isə çox ayaqla 1-2 dəqiqəlik məsafədədir. 15 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Yaşağın keçisi liftin içində yerləşir. Mənzilimiz Padmaq Padma 3 otaqlı, 2 salonlu qovşağa malikdir. Mənzilimizin giriş hissəsindən başlayaraq sizə mənzilimizi təqdim eləmək istəyirəm. MTK adı Olympus Star Olympus Park üzrədirəm MTK-sıdır. Yaşaş kompleksidir, keyfiyyətli, elit bir binadır. Çox geniş bir sahəyə malik olan, nə azda çox 163.3 kvadrat metr sahəyə malik olan bir mənzil. Tavan hündürlüyünü görürsüz əziz izləyicilərimiz. Elmərl metrosun düz yanındadır. Anarolun düz qırağındadır, şəhərin mərkəzindədir. Mənzilimizə daxil olan ki, sağ hissədə çox geniş salon qovşağı bizi qarşılayır. Olduqca genişdir. Biraz qaranlıqdı, ona görə üzr istəyirəm. O məsələsini siz öz özünüz videodan görə biləcəksiniz inşallah. Yer haqqında bir də məlumat vermək istəyirəm. Elmlər metropoliten metrosuna 1-2 dəqiqəlik məsafədədir. Hüseyn Cabit prospekti ilə Abdurrahim bəy Haqverdiyev küçəsi ilə kəsişmədə yerləşir. Daxil olduq, sağda Sanzoq qovşağıdır. Sonra bizi çox geniş hol qarşılayır əziz izləcilərimiz. Üzbəşisdə böyük Gözəl, günəş görən, günəş düşən mətbəxidir. Mətbəxi təqdim edirəm sizə. Yəni otaq sahəsi yuvarlaşdırsam 164 kvadratmetrdir. Baqçanı da göstərək sizə əziz izləcilərimiz. Bu hissədə gördünüz kimi metroda Elimlər metrosu. Yəni bütün küçəni, yolu hamısını çəkim sizin üçün, üçün. 164 kvadratmetrdir. 15 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 3 dənə böyük lifti var. 24 saat işləyir, problemsizdir. Mətbəxdən burada kiçik, gözəl bir eyvanı da var. Qaz sayğacı quraşdırılıb, gördünüz kimi sənədləri qaydasındadır. Kiçik bir eyvandır. Buranı, yəni istədiyiniz kimi hava almağa və s. istifadə edə bilərsiniz. Mətbəxdən bura çıxış var. 164 kvadratmetrdir. Ya Samal rayonu Elmlər Metoduçu yaxınlığı, Hüseyn Cabit prospekti ilə Abdurrahim Bey Haqqverdiyev küçəsinin kəsişməsində yerləşir. Holun genişliyini göstərim, təqdim edim. Tavanın hündürüyü ilə tanış olun. Daxil olaq zalımıza. Bir də zalanın genişliyinə baxın. Olduqca geniş bir zalı var. Nəça atdım, atdım artıq. Hələ zalın tam başına gəlib çıxa bilməmişəm. Hal-hazırda zalın, yəni bu başına, bu başına gələ bildim. Həmin burdan yerdən panorama malikə, yəni panoramik bir mənzərəyə malik olan pəncərəsi var. Yerdən pəncərəsi var. Daha da çox üzü istəyirəm. Burda geniş bir eyvanı var. Heyvandı olduqca genişdir həqiqətən. Digər otağına da buradan çıxış-giriş var. Bir də məhəllənin gözəlliyinə baxın əziz izləyicilərimiz. Məhəllə çox gözəldir. Pikran oturmaq üçün setqaları var. Sakit bir məhəllədir. Binamız da görürsüz. Keyfiyyətli bir binadır, fasad da göz çox gözəldir. Olympus Park yaşayış kompleksində yerləşir. Deməli əziz izləyicilərimiz zalından çıxış eləyək digər otaqlarımıza. Padmaqtı mənzilimiz. Yəni görünüşündən, xarici görünüşündən göründüyü kimi alan şəxs istədiyi kimi təmir eləyə bilər. Bura böyük, yəni valident ot otağımızdır. Gördüyünüz kimi çox geniş ölçüdə. Maliyyət və daxili olan kimi solda bizi ikinci hansı qovşağı qarşılayır valideyn yataq otağında. Stay uğunu olaraq bu burdan dəyişdirilə bilər, başqa kladovka edilə bilər məsələn. Yerləşdiyi yerə, binanın özünə vəsait heç nə söz ola bilməz. İdeal bir nöqtədə yerləşir, ideal bir binadadır. Qiymət də çox münasib dəyərlərdirmiş. 164 kvadrat sahə malik olan mənzilimiz 1290 min 290 min manatca satılır. Yasamallaranı Elmlər metrosuna 1-2 dəqiqəlik məsafədədir. Ayaqla piyada 1-2 dəqiqə, yəni maşından 10 saniyə, 5 saniyəlik yoldur. Bura kiçik yataq otağıdır. Bura da kiçik demək olmaz. Olduqca geniş bir yataq otağıdır. Sahəsinə görə öz haqqını verən bir mənzildir. Yəni proyektə heç bir itki yoxdur. 164, yəni bərabərləşdirsək kvadratmetrdir, sahəsi. Əziz əzizlərimiz, bu hissədən də bir gözəl pəncərəsi məhliyə baxan, bir dənə də bəyəq çıxdım eyvanı var. Belə əzizlərimiz ümumi layihəsini təqdim etdim. Mənzilimiz Yasamal rayonu Elmira metrosundan 1-2 dəqiqəlik piyada məsafədə, Hüseyn Cavid prospekti ilə Abdurrahim Bəli, Haqqverdiyev küçəsinin kəsiməşində kəsişməsində yerləşir. 15 mərtəbəli binanın 3-cü mərtəbəsində, yaşayışın içisi liftin içində yerləşir. Ümumi sahəsi 164 kvadratmetrdir, patmark şəkildə 290.000 manata satılır. Mənzil haqqında ciddi fikri olan şəxslər zəhmət olmasa qeyd etdiyim etdiyim nömrələrindənizə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.